azad olunmuş ərazilərimizdə modul tipli xəstəxanalarımız fəaliyyət göstərir. Onların biri Şuşada Şuşa modul xəstəxanası, bu yaxınlarda Laçında bir modul tipli xəstəxana istifadə verdi. Hal-hazırda ilk mərhələdə Bakıdakı böyük xəstəxanalarımıza cəlb etmişdik və ikinci mərhələdə regionlarımıza hal-hazırda stimullaşdırırıq ki, həkimlərimizi cəlb eləyək. Bugün Ağdaşda, Şəkidə, Masallıda, bir çox rayonlarımızda artıq xaricdə təhsil almış həkimlərimiz artıq fəaliyyətə başlayıblar. Növbəti etap artıq xəstəxanalarımız istifadəyə verildiyində orada artıq bu həkimləri cəlb eləyəcək. Bugün orada əsasən təcili tibbi yardım xidmətini operativ təşkil etmək üçün qurulmuş modul tipli xəstəxanalarımız var. Amma orada çox profilli xəstəxanalarımız növbəti illərin artıq təməlləri atılıb, növbəti ildən istifadəyə verilmiş planlaşdırılır. Bu baş verdikdə artıq bu həkimlərimiz də ora yönləndirəcəyik və onların imkanlarından ora köçmüş əhali də yaxından faydalanacaq.